Sponsorlar: Bayraktar Grup Sağlık Turizmi, Türkiyədə müalicə, Zeytun Bağları Yağı, təbiətimizin sovqatı. Salam, hər vaxtınız xeyir, dəyərli dostlar, gözəl insanlar. Deməli, bir abunəçim yazıb ki, onda öd problemi var, necə öd problemindən qurtulsun? Öncə deyim ki, dostlar, bax, bunu mütləq bilin. Düzdür, çox xırdalamayacağım ki, sizi çətinə salmayacağım. Tam loru dildə sizə deyəcəm ki, öd problemi olan insanlar mütləq yağlı, düyü, ispanaqlı, boyat yeməklərə diqqət eləməlidir. Bu bir mənalıdır. Yağlı, duzlu, qızartma, bu yeməklərinizə diqqət eləyəcəksiniz, paravoy yiyəcəksiniz. Lap başdan deyim ki, əgər bu xəstəliyə, bu və bu digər kimi xəstəliklərə tutulmaq istəmirsinizsə, o zaman bütün qidalarınıza diqqət eləyəcəksiniz. Süni içkilər, qazlı içkilər, süni qidalar, qablaşdırılmış qidalar, broiler toyuqları, broiler toyuqlarının yumurtaları, axı o nə dadır? Təbii qidalanacaqsınız. Bir söz, mən belə deyəndə ki, təbii qidalanacaqsınız. Bir də görürəm ki, videonun altına yazılır ki, təbii nə cür qidalanaq? Təbii o cür qidalanırsınız ki, tutalım ki, bu günlərim kotlet pişirəcəksiniz. Həmin o kotleti yağda yox, buğda pişirəcəksiniz. Tutalım ki, bu günlərim yarpaq dolması pişirəcəksiniz. Həmin o yarpaq dolmasını süni qidalardan 5 xörək qaşığı tökməyəcəksiniz. 1 xörək qaşığı nehrə yağında pişirəcəksiniz. Aydın oldu mu? Daha sonra sizə deyim ki, unutmayın ki, dostlar, əgər ödündə problem olan adam varsa, onun qaraciyərində də problem var, onun böyrəyində də problem var, onun bağırsağında da problem var, onun osteoxondroz kimi problemi də var, onun mədə problemi, görürsünüz necə zəncirvari bir-birinə bağlıdır. Məsələn, deyir ki, ödündə daş var. Əgər insanın ödündə daş varsa, deməli onun ömrü boyu bağırsağı bir dəfə də olsun yuyulmayıb. Bəzən insanlar düşünür ki, ağzıma elə təmiz qoyum. Heç xəbəri yoxdur mədəsinə nə düşdü. Bir siz niyə görə deyirəm, xəbəri yoxdur. Çünki ağzına bir dənə morğu qoyur, dalıca uşağın əlində bir dənə çipsi görür. Deyir, o çipsdən bir dənə məvir, mən ağzıma qoyum. Ağzıma bir dənə morğu təbii qida qoydum. Ardından da bir dənə ya kukuruz satırlar uşaqlar üçün, ya yəni məsəl göstərirəm. Tutalım ki, ağzınıza bir dənə təmiz qida ilə genimodifikasiya olunmamış, o kəpək dadmamış, 180-200 kiloluq dananın ətindən bişirilməmiş, körpə danadan bişirilmiş bir yarpaq dolması qoydunuz. Ardınca ondan bir 10 dəqiqə sonra əgər bunun üstündən tort yiyərsinizsə, onun heç bir faydası yoxdur. Yəni biz ağzımıza qoyduğumuz qidanı düşündüyümüz kimi mədəmizin də vəziyyətini düşünməliyik. Çünki bu mədədən bizim orqanlarımıza qidalar gedir. Və bir də deyim sizə dostlar, bəzən biz düşünürük ki, ağzımıza qoyduğumuz qida təmizdir, yaxşı, mədəmizə qoyduğumuz qida da rahat getdi. Əşi, bunun üstündən ürəyim yanır, heç susundan, mən yeməyin üstündən çay içməsəm, su içməsəm, yox, biz dədə-babadan, bünöv dövrdən belə görmüşük, ay qızım, bunu sən bizim üçün tərqidə bilməzsən, deyən insanlara deyirəm ki, siz ağzınıza qoyduğunuza da qida diqqət elədiniz, mədənizə qoyduğunuz qidaya da diqqət elədiniz, amma bağırsağınıza atdığınız qidadan xəbəriniz yoxdur. Çünki siz ağzınıza qoyduğunuz qida təmiz, mədənizə gedən qida təmiz, üstündən bir stəkan yeməyin arasına su içdinizsə, yeməkdən sonra çay içdinizsə, həmin o su çox gözəl, ağzı boşluğunu yudu, qida borusunu yudu, getdi düşdü mədəyə. Və mədədə o tez həzm olunmalıdır. Tez həzm olur məhsulu, yediyiniz gözəl qidanı çürütdü, ötürdü bağırsağa. Bağırsaq belə-belə cibliklərlə yığılır toksinlər, yığılır zəhərli maddələr. Bir şey deyim sizə, tutalım ki, bir dənə bağlı yerdə bir dənə təbii qidanı əzin, tökün ora. Nə qədər saxlaya bilərsiniz? Bir aydan, iki aydan sonra demirəm, üç gündən, maksimum bir həftədən sonra görəcəksiniz kiflənib, qıcqırıb, nə qoxlar, müxtəlif göbələklər yaranıb. Həmin bağırsağınızda da yumadığınıza görə, təmizləmədiyinizə görə
Ona göre müxtəlif göbələklər yaranır. Məsələn, mən insanlar tanıyıram ki, sofudur, təmizkardır, adi bişirdiyi qazanı belə xlorlayır. Birincisi, o olmaz. Adi bişirdiyi qazanlarınızı xlorlamayın. Ümumiyyətlə, satışdakı o təmizləyici maddələri evinizdən uzaqlaşdırın. Əvəzinə deyəcəksiniz, bu qız bizə nə dedi? Əvəzinə, paltar sabundan istifadə edin, sodadan istifadə edin, sirkədən istifadə edin. Onlar çox gözəl təmizləyicidir. Onlar haqqında çox şampunlar, videolar hazırlamışam deyə vaxt ayırmıram. Deməli, dostlar, adam təmizkardır, təmizləyir, amma mədəsindən xəbəri yoxdur. Elə, nə bilim, Elgizin verilişinə baxa-baxa, Zaurun verilişinə baxa-baxa, ona buna baxa-baxa, elə onu atır, bunu atır, onu atır, bunu atır, xəbəri yoxdur. Amma onu deyim ki, dostlar, ay ödündə daş olanlar, ay ödündə durğunluğu olanlar, ay öddən qəbizliyi olanlar, həmin insanlar bağırsaq çirkləndiyi üçün, ömür boyu bağırsağınızı təmizləmədiyiniz üçün ödünüzdə daş yaranır, ödünüzdə durğunluq yaranır. Və də, qara ciyər deyirlər ki, tülküdür, ay laldır. Qara ciyər sinirsiz orqan olduğuna görə, o qışqıra bilmir ki, ay mənim sahibim, siz bura yağlı, duzlu, qidalı, süni, abur cubur, osu busu atmışsınız. Başa düşürsünüz, ona görə də qara ciyər başlayır qışqırmağa özü üçün. Qışqırır, amma heç kim işitmir. Orada özü üçün sizə söyə-söyə, belə deyim də, sizə söyə-söyə başlayır, ödü pis vəziyyətdə öd yaradır, ondan sonra gedir böyrəyə. Böyrəyə gedir və böyrəkdə kimin ki zobu varsa, antitipodan analiz verisi T3, T4. T3 böyrəkdə ifraz olunur, əslində, sağlam böyrəkdə. Düzgün böyrəkdə ifraz olunur və qalxır zoba ki, zob düzgün işləsin. Bu da anormal qidalanmanın qarşısında böyrəkdən qalxa bilmir, ona görə də ilişir qalır böyrək üstü vəzdə, başlayır böyrək üstü vəzi əziyyət verməyə. Ona görə də zob xəstələrinin niyə böyrək üstü vəzi xəstə olur? T3-ü qaldıra bilmədiyinə görə. Və də mənə dəfələrlə baxın, bəlkə də o video hazırlamışam ki, sizə boyun osteoxondrozundan, nə bilim, mən sizə deyirdim ki, bir vaxtlar mən də boyun osteoxondrozundan, çiyin ağrılarından əziyyət çəkirdim. Həmin o videoya hamı baxır, çox sağ olsun o insanlar ki, baxırlar, əməl edirlər, effektini görüb təşəkkür edirlər. Bu, mənim etdiyim video var, mənim hazırladığım videonun şəfası sizə çatır. Bunu unutmayın. Deməli, dostlar, həmin videoda mənə təşəkkür etmişsiniz. Çox təşəkkür edirəm həmin insanlara da. Və də ona görə də sizin o qidanız qayıtmır. O T3 qayıtmır deyə zoba. Zob da ifraz eləyib arxaya ötürə bilmədiyinə görə. Və qığırcaq problemi, osteoxondroz, radiokritlər, filanlar baş verir. Görürsünüz, bir dənə ağzımıza qoyduğumuz tikə, heç nə olmaz, qoy bir qaşıq, nə bilim, qaynamın ad günüdür, qızımın toyudur, qoy bir qaşıq tort qoyum ağzıma, heç nə olmaz. Deməklə, görürsünüz, hansı orqanlardan hara gəlirsiniz. Ona görə, birinci surətdə, insan deyirik ki, biz beyinlə işləyirik, Allah ilə eləsin, bizim yaddaşımız, diqqətimiz pozulsa, biz beynimiz yağlı olmasa, biz nə edə bilərik? Bizim heç nə olarıq, Allah ilə eləsin. Bizim də ikinci beynimiz bağırsağımızdır. Ona görə də birinci, əgər orqanlarınızı sağlam qidaya keçirtmək istəyirsinizsə, sağlam yaşamaq istəyirsinizsə, birinci bağırsağınızı təmizləyəcəksiniz. Bunu sizə heç kim deməyəcək. Valla, mən bu qədər həkimlərlə işləyirəm. Mənim ətrafımda çox gözəl insanlar var, çox gözəl həkimlər var. Onların savadından mən savadlanıram, bilgilərindən bilgilənirəm. Amma Bu dərəcədə mənə heç kim bunu belə mən sizə başa saldığım kimi başa salmayıb. Ona görə, dostlar, özünüzün qədrinizi bilin. Hələlik, sağ olun.